Mübarizdir şəhid, ölməzdir şəhid. Cənnət nimətindən ruzilənirlər. Onlara heç zaman ölü deməyin. Allah dərgahında diridir onlar. Polad Həşimovdur generalımız, İlqar Mirzəliyev polkovnikimiz. Nə gözəl zirvədə sevinir onlar, şəhid rütbəsində qürur adımız. Masallı elinin ərkivanından, mayorlarımızdan Novruzov anar, namərd yağı daim qorxub adından, Namiq Əhmədovu milləti anar. Vüqar Sadıqovun balalarına, vətənin bayrağı sənə əmanət, sil göz yaşlarını bacılarının, hər zaman vüqarla göstər sücayət. Saf, təmiz, məsumdur İlqar Zeynallı, millərlə sevənin çiynində getdi. Məmmədov İşadın körpə balası sanki gözlərindən qələbə dedi. Baş leytinantımız Mahmudov Rəşad, toyunu edəcək əbədi yurtda. Yaşar Babayevi yola salsaq da, körpə gizirimiz göz açıq burada. Həyyam Daşdəmirov gənc əskərimiz qanıyla qəplərə dastanlar yazdı. Nişan arzusunda səngərlərimiz elçinin qəlbini çox baxsız qaldı. Ağlama anacan, sil göz yaşını. Biz burada dirik, ruzilənirik. Düşmən çəpərini, vətəndaşını qanımızla qurub möhkəmləndiririk.